Eridib silahları biz Marten sobasında, körpü yarada bildik yerlə Mars arasında müharibə olmasa. If there were no war, we could build a bridge between Earth and Mars, melting weapons in a heart. Yer min illik barını bircə gündə yetirər, alim ayı ulduzu dartıb yerə gətirər müharibə olmasa. General gözündə də bu hissi duyur adam. Tullayıb çinlərimi bir kənddə sədr olaram müharibə olmasa. If there were no war, the crop of years could grow in a day, scholars could pull the moon away. He could be a butler in a wheel, a general's eyes also say. Bəşərin qapısından vaxtsız ölüm gen düşər, insanın saçlarına 100 yaşında dən düşər, müharibə olmasa. If there were no war, we could avoid time and stone, getting grey hair not soon. Sevənlər aləmində nə qəm nə həsrət olar, bəşərin cümləsi söz, sözü məhəbbət olar, müharibə olmasa. If there were no war, wouldn't be yellow pain, the shot of flesh will be love again.